Bibliya haqqında bilməli olduğumuz 5 maraqlı fakt. Birinci fakt. Bibliya sözünü ilk dəfə işlədən şəxs 6-cı əsrdə Yan Zlatoust olmuşdur. Bibliya bilirsiniz ki, ərəbcədə Tövrat və İncildən ibarətdir. İncil sözü isə ilk dəfə olaraq ərəb dilinə Vanglil sözündən Həbəşlər vasitəsilə 3-cü, 4-cü əsrlərdə keçmişdir. Bu isə Evangeliya sözünün tələffüz formasıdır, xoş xəbər deməkdir. İkinci fakt. Bibliya iki hissədən ibarətdir bilirsiniz. Tövrat və İncil. Tövrat qədim deməli Finikiya, Aramey və İbri dillərində, İncil isə qədim Yunan, Latın və İbri dillərində yazılmışdır. Sonradan Latın və Yunan dilində ümumiləşdirilmişdir. Üçüncü fakt. İncilin ən qədim variantı Bibliyanın deyil. İncilin, Evangeliyanın ən qədim variantı Matveyin variantıdır ki, 70-ci ilə aiddir. Dördüncü fakt. Bilirsiniz də kanonik bir İncil, Bibliya vardır. İlk dəfə onu bu formada ümumiləşdirən 140-cı ildə Sinoplu Markion olmuşdur. Və ən nəhayət 5-ci fakt. Bibliyanı ilk dəfə olaraq Latın dilinə tərcümə edən Müqəddəs Yeronim ki, 384-cü ildə bunu etmişdir. Buna Vulgata deyilir. Bibliyanı ilk dəfə Yunan dilinə tərcüməsi isə 400-cü ilə aiddir ki, buna Septuaginta deyilir ki, onu tərcümə edən 72 Yahudi rabbininin adından gəlir. Maraq üçün bir şey də deyə bilərəm ki, Bibliyada bilirsiniz də 666 rəqəmi var ki, bu da şeytanı göstərir. Əslində bu 616-dır. Sadəcə 666-nı sonraki dövrlərdə göstəriblər ki, biraz dəhşətli görürsün. 666 rəqəmi isə deməli 12-ci əsrdə Bibliyanın redaksiyasında başlıqların sayının onun sözlərinə bölünməsindən alınmış bir rəqəmdir.